deməkdir. Kökəni paqanizmə, xristianlığa, cahiliyə dayanan bir bayramı vecsiz bir şəkildə zövqlə qeyd edirlər. Budurmu Rəbbimizə verdiyimiz dəyər? Xatırlayıram, dekabrın 31-nə bir ay qalmış artıq partladanlarımı falan alıb şifanerin üzərinə hazır bir şəkildə qoyurdum. Dekabrın 31-i saat 12 olur, port, hay-huy, ili təhvil verdik. Amma yəni qardaş, nəyə sevinirik? Nəyə qeyd edirik? Bu il səni Allah qatında dəyərli edəcək nə etdin? Hansı ki son dönüşün onadır. Real olan budur ki, bir il keçdi və ölümə bir addım daha yaxınlaşdın. Bu il Rəbbimizə nə qədər asi olduq? Nə qədər vaciblərini yerinə yetirib tərk etdik? Heç düşündükmü? Axı nəyi sevinirik? Nəyə qeyd edirik? Hər ildə növbəti ildə nəsə xeyir, uğur gözlənilir. İtdən, sıçandan, donuzdan, Yunan mifologiyalarından xeyir gözlənilir. Xeyir də, uğur da Allahdandır. İtdən, pişikdən, sıçandan, ildən deyil. Və o Allah subhanahu və teala buyurur ki, şübhəsiz ki bir qövm, bir xalq özlərində olan pis xüsusiyyətləri dəyişməyincə, Allah onlarda olanı yaxşı xüsusiyyətlə dəyişməz. Əgər Allah bir qövm, bir xalq üçün şər diləmişsə, artıq onu heç nə dəf edə bilməz. Onların Allahdan başqa heç bir himayədarı da yoxdur. Bəli, hər şeyin uğura, xeyrə doğru dəyişməsini istəyiriksə, ilk öncə özümüzü dəyişdirib islah olmalı və həyatımıza Quran və sünnət işığında bir çəki düzən verməliyik. Bir kimsə özünü dəyişdirmək istəməsə, Allah da onu dəyişməz. Yatdığımız yerdən Allahın bizi dəyişdirməsini gözləməli deyilik. Mala mülkə düşkün olan, dünya ilə əlaqəsini Allahın istədiyi bir biçimdə qurmayan, Allahın kitabından, Peyğəmbərin sünnətindən xəbərsiz yaşayan bir fərdi, bir ailəni, bir toplumu Allah əsla dəyişdirməz. Bütün bu xatırlatmalara binaən yenə də nə olacağı bir gündür deyərək, yenə də nəfsinizi tətmin etmək qayəsindəsinizsə, sizə son olaraq Allah Azza və Cəllənin bu ayələrini çatdırmaq istəyirəm. De, haqq Rəbbiniz tərəfindəndir. Kim istəyir inansın, kim də istəyir inanmasın. Qoy onlar bir müddət yeyib içsinlər, əylənsinlər və xam xəyallar onların başlarını qatsın. Tezliklə biləcəklər.